Meselesi nəhayət ki gəldi çatdı. Bülent xanım, sizə həmin o söz verdiyimiz sürprizi artıq həyat keçirməyə hazırıq. Mən biləm siz nə qədər hazırsınız ya yox. Sürprizləri həmişə istəyirəm. Kim istəmir ki, amma sevir sürpriz. Hə? Sən? Yaxşı sürpriz daha xoşlayıram. Sən Səmişkan. Sürprizi kim sevmir? Ama yaxşı olsun. Yaxşısı olsun. Sürpriz elə yaxşı kimi. Tam arxan ola biləsiz ki, bu verilişdə yaxşı sürprizdir. Yaxşı olmayanda belə sürpriz olur. Kavıçka. Yox, baba, baba, dırnaq içərisində. Ama yaxşı olanda sürpriz. Beləsi de, baxa. Belə, buyurun. Sən inanıram ki, yaxşı sürpriz. Bu da bizim sürpriz. Yaşından İsrail'de yaşıyor ve tecrübe ülke ama İsrail'de yaşamasına bakmayarak Azerbaycan'ın ülkelerinde ağalı başlı.